Sabahtan aprelin 1-dən etibarən icbari tibbi sığorta bütün ölkə əhalisini əhatə edəcək. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi məlumat yayıb. Qeyd olunub ki, Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda rəsmi qeydiyyatda olan əhali də icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan 2550 sayda tibbi xidmətdən istifadə edəcək. Xidmətlər zərfinə ilkin səhiyyə xidməti, təcili və təxirə salınmaz tibbi yardım xidməti, ixtisaslaşdırılmış ambulator yardım xidməti, laboratoriya, fizioterapiya, invaziv, radiologiya və stasionar tibbi xidmətlər daxildir. Vətəndaşlara xidmətlər zərfi çərçivəsində tibbi xidmətlər tibbi ərazi bölmələrinə yönəltmə birliyinin tabeliyində olan tibb müəssisələrində, həmin tibb müəssisələrində xidmətin göstərilməsi mümkün olmadıqda isə müqaviləli tibb müəssisələrində göndəriş əsasında göstərilir. Vətəndaşlar xidmətlər zərfindən yararlanmaq üçün səhhətində yaranan narahatlıqla bağlı təcili və təxirə salınmaz tibbi yardım istisna olmaqla ilk növbədə ailə həkiminə müraciət etməlidir. Bunun üçün vətəndaşlar ilkin səhiyyə xidməti göstərən dövlət tibb müəssisəsinə müraciət edərək, sığorta olunanların ilkin səhiyyə xidməti üzrə dövlət tibb müəssisəsinə təhkim olunma qaydasına uyğun olaraq ailə həkimini seçməlidir. Ailə həkimi vətəndaşı müayinə və ya müalicə etdikdən sonra ixtisaslı tibbi yardıma ehtiyac olarsa, ixtisaslı həkimə göndəriş verir. Göndəriş əsasında tibb müəssisəsinə müraciət edərkən şəxsiyyət vəsiqəsi qeydiyyatçıya təqdim edilməlidir. Ölkədəki pandemiya ilə əlaqədar bəzi dövlət səhiyyə müəssisələri xəstəliklə mübarizəyə ayrılmışdı. Belə ki, həmin tibb müəssisələri hazırda digər tibbi xidmətləri göstərmirlər. Bunu nəzərə alaraq, agentlik müştərək maliyyələşmə məbləğinin toplanılmasının 2022-ci ilin 1 yanvar tarixinə dək təxirə salınması barədə müvafiq dövlət qurumuna müraciət etmişdi.